Belə bir təkliflə çıxış edən deputat Razi Nurullayevin fikrincə, xarici ölkələrdən sosial şəbəkələrdə təhqirlər yazan bir qrup insanı öz təsiri altına alan adamların həbsi üçün tədbirlər görülməlidir. Təəssüf edirəm ki, mədəniyyətsiz, savadsız, ağızlarına söyüşlə açıp bağlayan bir qrup var və onlar ölkəmizdə də bir qisib insanları təsir altında saxlaya bilir. Ağna bozuna baxmadan hər kəsi təhqir edib şəxsiyyətini alçaldıq. Onların təhqirini, söyüşünü, ailə tərbiyəsini bütün xalq eşidir. Hər kəsin evində anası, bacısı, qızı, gəlini var. Onların ağzını bağlamaq üçün biz də sosial şəbəkələr haqqında qanun qəbul edib onların nümayəndəsini burda oturtmalıyıq. Əlavə olaraq xaricidə oturub ölkənin insanları, siyasətçiləri, deputatları, dövlətin atributlarını, ölkənin birinci şəxsinin ailəsini ən kəskin ifadələrlə təhqir edən şəxslər barədə dövlət və hökumət səviyyəsində bütün səviyyələrdə siyasi danışıqlar aparılmalı və onların həbsi və ya ölkəyə verilməsi tələbi yığəli sürülməlidir. Onların hər bir videosu cinayət xarakterlidir və təəccüblüdür ki, biz bu məqamdan istifadə edə bilmirik. Cəmiyyətə açıqlansın ki, o şəxslərin oturduqları ölkələrin aidiyyəti qurumları ilə siyasi danışıqlar aparılıb, aparılıb mı və nəticə nədir? Gələ gəlmişdən deyim ki, bu məsələnin qaldırılması siyasi müstəvidə, səfirliklər, xin və dövlət səviyyəsində olmalıdır. Bizim hüquq mühafizə orqanları cinayət işi qaldırdı, bəli, onların həbsi və cəzalandırılması üçün siyasi danışıqlar lazımdır. Məyaho ölkələrə onların söyüşlərinin və təhqirlərinin tərcüməsini vermək olmazmı? Belə çıxır ki, biz də burada imkan yaradadık ki, o ölkələrin birinci şəxslərini və dövlət adamlarını ən ağır təhqirə məruz qoysunlar. İkinci bir qrup ölkələrdədir və içərisində xeyli siyasətçi və özünü ictimai-siyasi fəal hesab edənlər var. Klaviatura arxasında və təhlükəsiz yerdə oturub hər şey demək olar. İrəvanı bir saatda işğal edib Rusiyanı mat qoymaq olarıb. Köçəyən və Sərgisyanı əli bağlı da gətirmək olarıb. Özünü və ətrafını idarə edə, bir ömründə bir qarış torpaq ala bilməyənlər xan kəndini alır, nifrət püskürür. Hər şey qışqandır deyir, özlərini Superman elan edir. Heç Baqon Münxavzin belə yalanlar danışmayıb. Onlar də da ölkə içində bir qrup vətəndaşı təsir altına alıb onların gələcəyini məhv edir. Biz siyasətdə yalana, şərbhöhdənə, şərf və ləyaqətin alçaldılmasına qarşıyıq. Bununla bərabər təhqirə, şərbhöhdənə və söyüşə yol verənlərin bir mənalı olaraq cinayət məsuliyyətinə cəlb edilməsini tələb edirik.